Əziz və dəyərli həmkarlarım, hər birinizi salamlayıram. Bugün sizlərə maraqlı bir webinarda görüşürük. Ümidvaram ki, təqdim edəcəyim məlumatlar hər biriniz üçün maraqlı olacaq. Bildiyiniz kimi, 2020-ci il mart ayının 23-28 tarixində Chicago'da Dünya Kardiyologiya Kongresinin Amerika Kardiyologiya Assosiasiyasına bərabər kongresi nəzərdə tutulmuşdu həyata keçirilməsi. Lakin son dövrdə, yəni bilirsiniz, koronavirus pandemiyası geniş vüsət aldığı üçün bütün dünya ölkələrində bu tədbir digər tədbirlər kimi təxirə salındı və virtual şəkildə çalışmalar təqdim olundu. Bugün mən sizlərə həmin çalışmalar və bu çalışmaların nəticələri barəsində məlumat verəcəyim. İlk çalışma Victoria çalışmasıydı. Bu çalışma mühüm əhəmiyyətli çalışmalardan biri sayılır, çünki ürək çatışmamazlığı xəstələri arasında aparılmışdır. Çalışmada atom fraksiyası azalmış ürək çatışmazlığı olan pasientler arasında aparılıb. Randomize ikili kör çalışmadır. 5050 pasient əhatə edib ve pasientler bir il ərzində təqib olunublar. Daxil etmə kriteriyalarına, yəni hansı pasientleri bu çalışmaya aid ediblər. Nihayəyə görə ikinci, dördüncü funksional sinif, atom fraksiyası 45%'in altında olan ürək çatışmamazlığı xəstələri, ürək çatışmamazlığına görə qısa müddət əvvəl qospitalizasiya olmuş və ya intravenoz diuretik qəbul etmiş pasientler. NT-proBNP dəyəri 1000 pikroqram mililitr və onun üzərində olan, BNP dəyəri 300 pikroqram mililitr və bunun üzərində olan xəstələr klinik stabil, yəni sistolik arterial təzyiqi 100 mm civə sütununun üzərində olan xəstələr və hansılar ki 24 saat ərzində intravenoz diuretik qəbul etməyiblər. Orta yaş 68 yaş olub və həmin bu çalışmada iştirak edən pasientlərin 24%-ni qadınlar təşkil etmişdir. Xaric etmə kriteriyaları, yəni hansı pasientleri bu çalışmaya daxil etməyiblər, uzun təsirli nitratlar və tip 5 fosfodiesterazı qəbul edən pasientler. Çünki bu tip preparatları size təqdim edəcəm, yəni verisuqat preparatı ilə bərabər istifadə edildiyi zaman pasientlerde yəni hipotenziya halları müşahidə edilmiş və ona görə də bu preparatları qəbul edən pasientleri daxil etməyiblər çalışmaya. Bundan əlavə, ürək transplantatı gözləyən, davamlı intravenoz diuretik alan və hal-hazırda və yaxud proqnozlaşdırılan sol ventrikulu dəstəkləyici cihazlar uyğun gələn pasientlər, xroniki böyrək xəstəliyi, GFR dəyəri 15'in altında olan və dializ xəstələri, davamlı oksigen dəstəyi tələb olunan ağır dərəcəli pulmonar xəstələr, ağır dərəcəli qaraciyər çatışmamazlığı olan xəstələr, yanaşı korreksiya edilə bilən kardiyak xəstələr. Və bu pasientlərə, yəni iki qrupa bölünüb, birinci qrupda pasientlərə verisuqat, ilkin olaraq 2,5 mg dozada, daha sonra doza titrlənərək 5 və 10 mg-a qədər artırılmışdır. Və digər placebo qrupu ilə qarşılaşdırılmışdır. Məqsəd çalışmada atom fraksiyası azalmış ürək çatışmamazlığı olan pasientlərdə verisuqat alan qrupun placebo qrupundan üstün olduğunu göstərmək. İndi isə istərdim verisuqatın özü barəsində, yəni məlumat verim ki, biləsiniz bu nədir? Verisuqat həll olan qonosiklaza stimulatorudur və vazelatator antifibrotik, xüsusən də kardiofibrozun qarşısını alır, miokardial remodeling və diastolik relaksasiyanı yaxşılaşdırmaq xüsusiyyətinə malikdir və istərdim ümumiyyətlə bir fizioloji anlamda da sizə qısa məlumat verim, yəni necə olur bu preparat təsir edir. Bilirsiniz ki, yəni normal halda heç bir yəni kardiyak pozuntu müşahidə olunmayanda, yəni endotelimiz normal funksiyası olduğu hallarda endotel tərəfindən deməli azot oksid deyilən yəni vazelatotor xüsusiyyətli maddə yəni ifraz olunur və bu həll olan guanilat deməli siklaza ilə reseptorudur, yəni bunun hücrə daxil reseptor olmuşdur, bunun hem hissəsi ilə birləşir və daha sonra həll olan bu guanilat siklazanı aktivləşdirməklə siklik
Aa, yəni bax burada da göstərəm. Həmin bu həll olan guanosiklazla azot oksidi birləşdi və bunu aktivləşdirməklə siklik 3-5 monofosfat bunun səviyyəsini artırır və bu da səviyyəsi artanda öz növbəsində xəstələrdə, yəni dediyim kimi, yəni vazodilatator xüsusiyyətlər, antifibrotik xüsusiyyətlər və digər sadaladığım istər vaskulyar funksiya normal olur, istər miokardial funksiya normal olur. Amma müxtəlif səbəblərdən, kardioloji səbəblərdən endotelial disfunksiya baş verdiyi zaman həmin bu azot oksid kifayət qədər ifraz ola bilmir və kifayət qədər ifraz ola bilmədiyi üçün birləşə bilmir həll olan guanosiklaza ilə. Və birləşə bilmədiyi üçün də yenə də burada, yəni zəncirdə qırılma baş verir. Guanilat deməli 3-5 siklik guanazin 5 monofosfatın çatışmamazlığı yaranır və bu da öz növbəsində miokardial disfunksiya və yaxud da vaskulyar disfunksiya şəklində özünü büruzə verir. Ümumiyyətlə bu həll olan deməli guanosiklazaya gəldikdə, həll olan guanosiklaza normal halda, yəni intraselülyardır, hüceyrə daxilində yerləşir, damarların saya əzələ hüceyrələrində, kardiomiyositlərdə və bir də trombositlərdə yerləşmiş olur. Həmin dediyimiz bu verisuqat preparatı necə təsir göstərir? Verisuqat da öz növbəsində həmin bu deməli həll olan siklik həll olan guanosiklazanı aktivləşdirir və bu da öz növbəsində 3-5 guanazin monofosfatı aktivləşdirməklə xəstələrdə həm vaskulyar, həm də miokardial belə deyək də funksiyaları yaxşılaşdırır və bu da yəni ürək çatışmamazlığı xəstələri üçün əlbəttə ki, çox mühümdür. Və bu çalışmada birincili sonlanım nöqtələri kardiovaskulyar ölüm, ürək çatışmamazlığına görə qospitalizasiya və ümumi səbəbli, yəni ölüm olmuşdur. Və qrafik ərisindən göründüyü kimi, yəni verisuqat alan xəstələr arasında plasebo qrupu ilə müqayisədə, yəni istər kardiovaskulyar ölüm, istərsə də ürək çatışmamazlığına, yəni qospitalizasiyaya görə daha az izlənmişdir. Nəinki plasebo qrupunda. Və burada da faiz olaraq qeyd etmişəm. Yəni verisuqat qəbul edən insanlarda 35 tam onda 5 faiz deməli kardiovaskulyar ölüm və ürək çatışmamazlığına görə qospitalizasiya halları izlənilib. Plasebo qrupunda isə daha çox 38 tam onda 5 faiz təşkil etmişdir. Ümumi səbəbli, yəni ölüm halları da yenə də verisuqat deməli qrupunda daha az izlənmişdir. Nəinki plasebo qrupu. Eləcə də əlavə yan təsirlərdə yenə də verisuqat qrupunda plasebo qrupu ilə müqayisədə daha az izlənilmişdir. İkincili nəticələrə görə. Eləcə də yəni ikincili deməli və deməli verisuqat alan pasientlərdə nəticə yəni bu oldu ki, yəni xəstələrdə hipotenziya və sinkopalları izlənildi, amma bu çox az sayda baş verdi. Lakin yeni belə deyək də anemiya halları plasebo qrupu ilə müqayisədə daha çox izlənildi. Xüsusən də yəni burada da qeyd eləmişəm, yəni verisuqat alan şəxslərdə 7,6%, plasebada isə 5,7% təşkil etdi. Yeni dekompensasiya halı keçirmiş xroniki ürək çatışmamazlığı olan deməli pasientlər arasında verisuqat yəni həll olan guanosiklazanın aktivliyini artırmaq strategiyası effektiv oldu və nəticə olaraq verisuqatın ürək çatışmamazlığı nəticələrini yaxşılaşdırmaqla plasebo qrupundan üstün olduğu göstərildi. Ümumiyyətlə, verisuqat kardiovaskulyar ölüm və ürək çatışmamazlığına bağlı qospitalizasiya hallarını azaltmaqda da effektivdir. Verisuqat yəni təhlükəsiz, yaxşı tolerə edilə bilən preparatdır. Renal funksiya və elektrolit monitorinqi isə burada yəni tələb olunmur. Bu əslində burada istərdim digər bir çalışmada. Əslində bu Victoria çalışması ilə əlaqəli deyil. Sadəcə olaraq burada da verisuqat preparatını belə deyək də xəstələr arasında atom fraksiyası 45%-in altında olan və xroniki ürək çatışmamazlığının, yəni son 4 həftə ərzində pisləşməsi izlənilən xəstələr aid edilmişdir çalışmada. Sadəcə olaraq burada istərdim sizə onu göstərim ki, NT-BNP dəyərləri verisuqatın yəni təsirindən necə dəyişir.
Və bu çalışmada yəni xəstələr 12 həftə ərzində yəni izlənilib. Bunların NT-BNP dəyərləri əvvəlcə yəni sutkada 1,25 mg dozada, daha sonra sutkada yəni dozası artırılaraq 10 mg yəni dozaya qədər titrlənmişdir və 12 həftəyə qədər baxdıqda yəni xəstələrdə yəni ciddi anlamda NT-BNP dəyərlərində yəni azalma izlənilməmişdir. Yəni 12 həftəyə qədər yəni izləsək görərik ki, burada təqribən 25-30% deməli arası NT-BNP dəyərlərində yəni düşüş izlənilir. 12 həftədən sonra isə artıq daha anlamlı dərəcədə, yəni 40 faizə qədər artıq çünki burada qeyd olunur, xəstələr artıq 10 mg versukat deməli alırlar və bununla bağlı olaraq NT-BNP dəyərləri də 40 faizə qədər yəni düşmüş olur. Bilirsiniz ki, yəni ürək çatışmazlığı olan xəstələrdə yəni NT-BNP deməli markeri yəni çox mühüm əhəmiyyətli marker olmuşdur və natriuretik yəni peptidlərin səviyyəsinin məhz ürək çatışmazlığının proqnozu ilə də yəni əlaqəlidir. Bu çalışma da əslində yəni Victoria çalışmasına aid deyil. Bu ən son belə deyək də Amerika Kardiologiya Kollegiyasının jurnalında dərc olunmuş məlumat idi. Sadəcə olaraq mənə də maraqlı gəldiyi üçün sizlərlə bölüşmək istərdim. Yəni ürək çatışmazlığı olan, xroniki ürək çatışmazlığı olan, xüsusən də xroniki ürək çatışmazlığının yəni pisləşməsi izlənilən xəstələrdə maraqlı bir deməli biomarker karbohidrat antigen 125 geninin xəstələrdə durğunluq və proqnoz ilə yəni əlaqələndirilməsini göstərir. Müəyyən olunmuşdur ki, xəstələrdə həmin bu biomarkerin səviyyəsi artdıqca xəstələrdə durğunluq əlaməti, yəni qrafikdən də görürsünüz, durğunluq əlaməti artır və proqnostik baxımdan da çünki ürək çatışmazlığı olan xəstələrin təkcə bir simptomatik deyil, həm də çalışırıq onların proqnozunu da, yəni mortaliteni azaldaq, ürək çatışmazlığına görə hospitalizasiyanı azaldaq bu xəstələrdə. Ona görə də bu da çox əhəmiyyətli oldu ki, proqnostik baxımdan da həmin bu biomarkerin səviyyəsi artdıqda proqnozu xəstələrin pisləşmiş olur. İndi isə digər bir çalışma Taylor PC çalışmasıdır. Yəni bu çalışma maraqlı çalışmalardandır. Belə ki, perkutan, yəni invaziv müdaxilədən sonra xəstələrdə yəni antiplatelet deməli müalicənin genetik əsaslandırılmış belə deyə də çalışma olmuşdur effektivliyini dəyərləndirməkdən ötürü. Deməli burada çalışmada yəni görürsünüz ki 5270 deməli patienti əhatə etmişdir. Çalışmada deməli xəstələr 40 mərkəzdə, yəni olan xəstələr alınmışdır və iki qrupa deməli burada deməli bölünmüşdür xəstələr və bu deməli xəstələr birinci qrup, yəni genetik heç bir araşdırma aparılmadan birbaşa direkt olaraq clopidogrel aspirin kombinasiyası bunlara təyin olunmuşdur. Digər qrupda isə genetik öncədən yəni clopidogrel genini, yəni zəifliyi olan clopidogreli inhibə edən genin zəifliyi olan deməli allellər aşkar olmuşdur. Ulduz 2 və ulduz 3 deməli bunlar allelləri və bu xəstələrdə hansına ki artıq bu xəstələrə biz təyin edə deməli bilmərik clopidogrel, ticagrelol 90 mg dozada 2 dəfə təyin olunmuşdur və digərlərində hansında ki həmin bu allel genlər aşkar edilməmişdir. Onlara isə clopidogrel 75 mg dozada verilmişdir. Və ilkin sonlanım deməli nöqtələri deməli non fatal miokard infarktı, insult, kardiovaskulyar deməli ölüm və revaskularizasiya stent trombozuna deməli bağlı olmuşdur. Əslində istərdim sizlərə həmin bu gen barəsində də məlumat verim. Çünki çox maraqlı bir belə deyək də gendir və burada
həmin bu GYP2C deməli 19 deməli genidir. Bunun bir sıra belə deyək də formaları vardır. Eyni adlı belə deyək də genlə bu zülaldır və eyni adlı genlə deməli kodlaşdırılmışdır və bunun 5 tipi aid edilir. Ulduz 1, ulduz 2, ulduz 3, ulduz 4, ulduz 5 variantları. Və əsas əhəmiyyət kəsb edən bizim üçün ulduz 2, ulduz 3 variantlardır ki, hansı ki bu zaman xəstə Clopidogrel qəbul etsə belə, həmin enzimin aktivliyi aşağı olduğu üçün, yəni Clopidogrel tam belə deyək də antiagregant xüsusiyyətini göstərə bilməyəcəkdir xəstələrdə. Və bu xəstələrdə ona görə də ikinci qrupda, yəni aşkar olunduğu üçün bu xəstələrdə bunlara ticagrelol deməli verilmişdir. Və həmin deməli bu enzim deməli ən çox Qafqaz əhalisi arasında, o cümlədən qara dərili insanlar arasında, Asiya kökənli deməli insanlar arasında daha çox izlənilmişdir. Burada deməli çalışmada məqsəd genetik testlə Clopidogrelin zəif aktivatorları olan pasiyentlərde perkutan müdaxilədən sonra antiplatelet müalicənin effektivliyini dəyərləndirmək olmuşdur. Birincili sonlanım deməli nöqtələri deməli major kardiovaskulyar olay, deməli non fatal miokard infarktı, insult, kardiovaskulyar ölüm, ciddi rekurent işemiya, stent trombozu deməli olmuşdur. Və ilkin sonlanım nöqtələrinə deməli baxılsaq, yəni xəstələrdə baxmayaraq ki, öncədən bəzi yəni qrupda, ikinci qrupda yəni öncədən genetik testlə aşkar olundu, bəzilərində aşkar olmadı, digər qrupda isə yəni yoxlanılmadan direkt olaraq Clopidogrel aspirin kombinasiyası verildi. Buna rağmen yəni anlamlı dərəcədə bir fərq görülməmişdir. İstər kardiovaskulyar deməli ölüm, miokard infarktı, insult, işemiya, stent trombozu baxımından. Eləcə də təhlükəsizlik sonlanım deməli nöqtələrində də yenə də deməli major və minor qanama baxımından da yenə də anlamlı dərəcədə bir fərq izlənilməmişdir. Və nəticə də yəni onu göstərdi ki, 12 ay ərzində yəni bu xəstələr arasında ciddi əhəmiyyətli fərq izlənilmədiyi üçün hər iki müalicə yanaşmasında istər birincilik, istərsə də təhlükəsizlik sonlanım nöqtələri baxımından genetik testləmə, yəni ticagrelol və clopidogrel alan pasiyentlər arasında da ciddi əhəmiyyətli işemik olayları müəyyənləşdirməkdə də gözlənilən nəticələri vermədi. Və bundan da əlavə istərdim belə bir məlumatı da sizə çatdırım ki, bu yəni clopidogrelin həmin bu genetik testlə öncədən, yəni aktivliyinin genin həmin aktivliyinin dəyərləndirilməsi istər yəni hal-hazırda nə Amerika Kardiologiya Kollegiyası, nə də Amerika Ürək Assosiasiyası rəhbər tövsiyələrində yəni önərilmir. Çünki heç bir retrospektiv, deməli prospektiv çalışmalar yəni bunların faydalı olacağını xəstələrdə yəni göstərə bilmədi. Digər bir çalışma Voyager deməli PAD deməli çalışmasıdır. Voyager deməli PAD çalışmasında isə periferik damar xəstəliyinə görə aşağı ətraf damarlarının cərrahi və ya endovaskulyar revaskulizasiyası olan pasiyentlərdə aspirini rivaksavanla istifadəsi zamanı vaskulyar nəticələrə bağlı çalışma olub və burada məqsəd həmin bu periferik damar xəstəliyinə görə aşağı ətraf damarlarının uğurlu cərrahi və endovaskulyar revaskulizasiyası olan pasiyentlərdə aspirinin rivaksavanla kombinasiyasının aspirin plasebo qrupu ilə müqayisədə üstün olduğunu göstərmək idi. Ümumiyyətlə, periferik damar xəstəliyinə görə revaskulizasiya olmuş xəstələrdə major aşağı ətraf və kardiovaskulyar olay riski yəni yüksəkdir. Ona görə bu çalışmanın aparılması da mühüm əhəmiyyətli sayılır. Randomize kilikör çalışmadır. 6564 pasiyenti əhatə etmiş, 50 yaşın üzərində olan, periferik arter xəstəliyi simptomları olan və revaskulizasiya olan pasiyentlər aid edilib. Pasiyentlər 2 qrupa bölünüb. Birinci qrupa aspirin 100 mg, rivaroxaban 2,5 mg sutkada 2 dəfə olmaqla. Digər qrupa isə aspirin 100 mg plasebo ilə bərabər verilmiş və 2 il ərzində bu xəstələr izlənilmişdir. Birincili sonlanım nöqtələri, deməli, kəskin aşağı ətraf işemiyası, vaskulyar səbəbli major amputasiyalar, miokard infarktı, işemik insult və kardiovaskulyar səbəblərə bağlı ölüm olub.
Major qanamaya bağlı təhlükəsizlik sonlanım nöqtələri isə TIMI klassifikasiyasına əsasən ikinci təhlükəsizlik nəticələri isə beynəlxalq hemostazis və trombozis deməli cəmiyyətinin kriteriyalarına əsaslanır. Ümumiyyətlə istərdim, çünki son dönəmlərdə bilirsiniz, istər səyirici aritmi olsun, istər venoz tromboembolizm olsun, yəni profilaktikası həm müalicəsi məqsədi ilə yeni nəsil bu oral antikoagulyantlar daha çox belə deyildi, geniş istifadə olunmaqdadır və istərdim bu preparatların təsir mexanizmi barəsində də sizə qısaca bir məlumat verim. Bildiyiniz kimi, yəni yeni nəsil oral antikoagulyantlardan əvvəl vitamin K antagonistləri deməli daha çox istifadə olunurdu. İndi də istifadə olunmaqdadır. Və biz varfarin, yəni kumadin adı altında biz görürük ki, varfarinin təsiri, yəni bir neçə laxtalanma faktoru, yəni 7-ci faktor, 10-cu faktor və protrombin belə deyək də bunların üçünü də inhibə edir. Ona görə də niyə görə biz xəstələrdə ENR-i yoxlayırıq çox zaman? Çünki eyni anda bir neçə yəni laxtalanma faktorunu inhibə etdiyi üçün xəstələrdə qanama riski yüksək ola bilər və ENR-i də biz burada əsas belə deyək də laborator marker olaraq istifadə edirik. Yeni nəsil oral antikoagulyantlara gəldikdə isə, məsəl üçün, Hagimin inhibitorlarına, rivaroxaban, bu çalışmada yəni istifadə olduğu üçün deyə söyləyirəm, Hagimin faktorunu, yəni inhibə etməklə protrombinin, trombinə və son nəticədə fibrinogenin fibrinə, yəni qan laxtasına çevrilməsinin qarşısını alır. Digər yeni nəsil oral antikoagulyant olan, deməli, protrombin 2 inhibitor dabigatran isə birbaşa olaraq, yəni protrombinin trombinə və fibrinogenin fibrinə, yəni belə deyək də, çevrilməsinin qarşısını alır. Ümumiyyətlə, bu yeni nəsil oral antikoagulyantlar 2010-cu ildə Amerikada FDI, yəni dediyimiz Food Drug Association, Dərman Ərzaq Assosiasiyası vardır, hansı ki, dərmanların istifadəsini, yəni təsdiqləyən bir təşkilatdır. Bu təşkilat artıq 2010-cu illərdən yeni nəsil oral antikoagulyantları həm səyirici aritmiya zamanı insultun qarşısını almaq üçün, həm də venoz tromboembolizmin profilaktikası və müalicəsi məqsədi ilə istifadəsini onaylamışdır. Bir sıra dərmanlarla əlavə təsirləri vardır. Rivaroxabanın xüsusən də məsələn üçün göbələk əleyhinə preparatlarla və eləcə də son dönəmlərdə bilirsiniz bu koronavirus pandemiyası ilə əlaqədar bir sıra virus əleyhinə preparatlarla tədqiqatlar aparılır koronavirus müalicəsi məqsədi ilə və görürsünüz burada da ritonavir də yəni öz növbəsində istifadə olunmamalıdır bunlarla bərabər. Və ümumiyyətlə, yeni nəsil oral antikoagulyantlar niyə görə biz daha çox üstünlük veririk? Monitoringə bunlarda xüsusi ehtiyac yoxdur, çünki geniş terapevtik pəncərəyə qısa yarım paralçalanma müddətinə malikdirlər. Lakin bəzi hallarda spesifik testlər var, screening test və kəmiyyət analizi testləri ki, bunlar istifadə olunur. Lakin bunlar da sizə deyim, yəni istər Avropa ölkələri olsun, istər Amerika olsun, məhdud sayda yəni mərkəzlərdə müəyyən şərtlər daxilində yəni istifadə olunur və tövsiyələrdə də bu spesifik testlər hələ ki öz yerini tapmamışdır. Hansı hallarda istifadə olunur? Kəskin xroniki böyrək çatışmamazlığı zamanı, xüsusən xəstələrə əgər biz trombolitik terapiya düşünürüksə, trombolitik terapiyadan əvvəl yoxlanılır. Venoz tromboembolizm residivi, klinik əhəmiyyətli qanamalar zamanı, antidotlarla antikoagulyasiya reversiyası, təcili təxirə salınması cərrahi, invaziv müdaxilə və həddindən artıq çəkili pasiyentlərdə. Həmin bu analizlərdə spesifik testlər bunlardır. Dabigatran üçün ekarin clotting time və yaxud da ekarin xromogen assay də deyirik. Dilute thrombin time, bunlar istifadə olunur. Rivaroxaban və digər deməli, Hagimin faktorları, deməli, inhibitorları üçün isə anti-Hagimin faktor istifadə edilir. Aha, indi isə çalışmamıza qayıdaq və bu çalışmanın birincili sonlanım nöqtələrində xəstələrdə yəni aşağı deməli ətraf deməli olayları istər vaskulyar səbəbli major amputasiya, miokard infarktı, işemik insult, kardiovaskulyar ölüm yəni görürsünüz ki rivaroxaban aspirin alan xəstələrdə daha az izlənilmişdir amma tək aspirin qəbul edən deməli şəxslərdə daha çox izlənilmişdir.
Eləcə də deməli təhlükəsizlik deməli nəticələri baxımından da major qanama baxımından, yəni TIMI klassifikasiyasına əsasən, yəni görürsüz ki, daha çox deməli qanama rivaroxaban aspirin kombinasiyası qəbul edən xəstələrdə daha çox izlənilib, aspirin tək qəbul edənlərdə daha az izlənilib. Eləcə də beynəlxalq trombozis və hemostazis cəmiyyətinin klassifikasiyasına görə də yenə də major qanama rivaroxaban aspirin kombinasiyası olan qəbul edən xəstələrdə daha çox izlənilmişdir, nəinki tək aspirin qəbul edən xəstələrdə. Və ümumiyyətlə təhlükəsizlik baxımından, yəni qanama baxımından, xüsusən də diabetik deməli xəstələrdə rivaroxaban aspirin belə deyək də kombinasiyası qəbul edildiyi zaman plasebo aspirin qrupuna nəzərən daha çox deməli izlənilmişdir. Bunu da istərdim qeyd eləyim. Və İstərdim, əslində bu Voyager PAD çalışması 2019-cu ildə təqdim olunmuş Compass PAD çalışması ilə bəzi oxşar xüsusiyyətlərə malikdir. İstərdim bunları sizlərlə müqayisəli dərəcədə, müqayisəli şəkildə sizlərlə bunu bölüşüm. Deməli, Compass PAD deməli, çalışmasında da rivaroxaban aspirin, burada daha doğrusu 3 qrup olmuşdur. Rivaroxaban aspirin, tək rivaroxaban və aspirin qəbul edən xəstələr. Və burada görürsünüz ki, major kardiovaskulyar olay rivaroxaban aspirin qəbul edən xəstələrdə daha az izlənilmişdir. Amma aspirin qəbul, tək aspirin qəbul edənlərdə gördüyünüz kimi daha çox izlənilmişdir. Eləcə də aşağı ətraf deməli olayları da yenə də rivaroxaban aspirin qəbul edənlərdə daha az izlənilmişdir. Tək aspirin qəbul edənlərdə isə daha çox izlənilmişdir. Ciddi qanamaya da gələndə yenə də rivaroxaban aspirin qəbul edən pasientlər arasında ciddi qanama daha çox izlənilib, aspirin tək qəbul edən insanlar arasında isə daha az izlənilmişdir. Və bu da Compass PAD çalışmasının yəni qanama baxımından dəyərləndirilməsi də gördüyünüz kimi mədə-bağırsaq qanamaları, xüsusən də rivaroxaban, aspirin qəbul edən insanlar arasında daha çox deməli, təsadüf olunur. Və Voyager PAD çalışmasının nəticəsi bizə göstərdi ki, periferik damar xəstəliyinə görə aşağı ətraf damarlarının uğurlu cərrahi və ya endovaskulyar revaskulizasiyası olan pasientlərdə aspirinin rivaroxabanla kombinasiyası aspirin plasebo qrupu ilə müqayisədə klinik nəticələri yaxşılaşdırmaqda daha üstündür. Lakin qanama riski vardır burada və bütün bunları biz nəzərə almalıyıq. Digər bir çalışma Arion 11 çalışmasıydı. Arion 11 çalışmasına ateroskleroz kardiovaskulyar xəstəliyi və ya ateroskleroz kardiovaskulyar risk ekvivalentliyi olan deməli pasientlər aid edilib və bu pasientlərdə yəni PCSK9 inhibitoru olan inkliseranın LDL xolesterola, yəni təsirini dəyərləndirilib. Pasientlər 18 ay təqib olunub. Randomize paralel ikili kör çalışmadır. Dediyim kimi, inkliseran kiçik iki zəncirli RNT ilə qarışmış PCSK inhibitorudur. Subkutan şəkildə xəstələrə təyin edilir. 1617 pasient iştirak edib çalışmada ateroskleroz kardiovaskulyar xəstəliyi və ateroskleroz kardiovaskulyar risk ekvivalentliyi olan, yəni bura ikinci tip diabet, ailəvi hiperxolesterolemiya və ateroskleroz kardiovaskulyar riski 20% və onun üzərində olan pasientlər aid edilmişdir. O cümlədən deməli bu xəstələrdə xüsusən ateroskleroz kardiovaskulyar xəstəliyi olan xəstələrdə, yəni maksimal statin müalicəsinə rəğmən LDL-i 70 mg desilitr və onun üzərində olmuşdur. Risk ekvivalenti olan pasientlərdə isə LDL dəyəri 100 mg bölünmüş desilitrin üzərində olmuşdur. Hansı pasientləri çalışmaya daxil etməyiblər? Əvvəllər və ya planlaşdırılan PCSK9 inhibitoru istifadəsi, son 3 ayda major kardiak olay keçirmiş, atom fraksiyası 30%-in altında olan, nihayəyə görə 3-cü, 4-cü funksional sinif ürək çatışmamazlığı olan xəstələr, kontrol olunmayan hipertaniyası olan xəstələr, ağır yanaşı xəstəlikləri olan xəstələr və digər tədqiqat dərmanının istifadəsi. Yəni, əgər pasient başqa bir, məsələn, tədqiqatda da iştirak edirsə və orada da hər hansı bir dərmanı istifadə edirsə, həmin pasienti bu çalışmaya aid etməyiblər. Bundan əlavə, acılıq trigliseridi 400 mg-ın üzərində olan pasientlər.
Və ümumiyyətlə Orion 11 deməli çalışmasını mən istərdim Orion 10 deməli çalışması ilə müqayisəli şəkildə burada göstərim. Çünki Orion 10 çalışmasında ancaq ateroskleroz kardiovaskulyar xəstəliyi olan pasientlər daxil edilmişdirsə, Orion 11-də artıq həm ateroskleroz kardiovaskulyar xəstəliyi olan, istərsə də ateroskleroz kardiovaskulyar risk ekvivalenti olan pasientlər, hansı ki statin maksimal tolerə edə biləcək dozada almasına rəğmən LDL-i, yəni belə deyək də, tam hədəf səviyyəyə qədər enməmişdi, yüksək idi. Və pasientlər iki qrupa bölünüb, birinci qrup pasientlərə 300 mg inklisiran, subkutan, yəni dəri altına inyeksiya şəklində yerilmişdir. Digər isə plasebo qrupudur və 540 gün ərzində deməli bu pasientlər təqib olunub. Birinci gün, 90-cı gün, 270-ci gün və 450-ci günlər deməli pasientlər izlənilib, inyeksiya olunub və baseline-dan 510-cu günə qədər inklisiran inyeksiya olanlarda plaseboya nəzərən deməli bu Orion 10-da göstərir, yəni LDL xolesterolu görürsüz 52%-ə qədər endirib. Orion 11-də isə demək olar ki 50%-ə qədər azalma izlənilmişdir LDL səviyyəsində. Və bu da ümumiyyətlə ateroskleroz kardiovaskulyar xəstəliyi olan xəstələr üçün çox, yəni önəmli bir nəticədir. Yan təsirlər əlbəttə inklisiran qrupunda daha çox izlənilib, çünki inyeksiya şəklində, yəni dəri altına yeridildiyi üçün, yəni buna bağlı olub. Lakin onu da qeyd edim ki, yüngül dərəcəli belə deyək də olub bu dəyişikliklər. Və burada da yəni yenə də qrafik olaraq yəni göstərilir ki, yəni xəstələrdə 49%, yəni demək olar ki 50% inklisiran qəbul edən xəstələrdə LDL xolesterol səviyyəsi düşmüşdür. İkincili nəticələrə deməli gəldikdə, yəni burada da kardiovaskulyar tədqiqatın sonlanan nöqtələri görürsüz. Daha az izlənilib inklisiran, deməli subkutan yeridilmiş xəstələrdə, nəinki plasebo qrupunda. Müalicədə ortaya çıxan yan olaylarda demək olar ki eyni dərəcədə rast gəlinib. Ciddi yan olaylarda yenə də yəni eyni dərəcədədir. Dəridə müəyyən olunmuş belə deyək də əlavə yan təsirlər isə əlbəttə yəni inklisiran qrupunda daha çox izləniləcək, çünki dəri altına yeridilir. Amma ən önəmli belə deyək də nəticələrdən biri də odur ki, inklisiran yeridilən xəstələrdə yəni istər böyrək, istər qaraciyər, istər əzələ toksitesi, yəni izlənilməmişdir. Nəticə ateroskleroz kardiovaskulyar xəstəliyi olan və yaxud da ateroskleroz kardiovaskulyar risk ekvivalenti olan pasientlərdə ildə 2 dəfə inklisiran inyeksiya olunduğu zaman LDL səviyyəsində əhəmiyyətli dərəcədə azalma izlənildi. Plasebo qrupuna deməli nəzərən inklisiran alan pasientlərdə inyeksiya bağlı yan təsirlər yəni daha çox izlənildi. İnklisiran pasientlər tərəfindən çox yaxşı tolerə olunur və dediyim kimi, yəni qaraciyər, böyrək, əzələ toksitesi əlamətləri isə bu pasientlər arasında izlənilmir. Və indi də istərdim 2019-cu il Parisdə dislipidemiya ilə deməli bağlı qaydalara deməli qaydaq və burada baxaq görək, yəni PCSK inhibitorlarının yeri hardadır və ümumiyyətlə LDL xolesterol səviyyəsi. Və görürsünüz ki, yəni müalicə məqsədi ilə LDL xolesterolun hədəf səviyyəsini, yəni ikincili qorunma məqsədi ilə 50%-dən, yəni baseline-dan 50%-dən biz aşağı salmalıyıq və yaxud da ki, LDL səviyyəsi 55 mg desilitrin altında olmalıdır. Yəni bu sinif 1A olaraq deməli önərilir. Eləcə də birincili qorunma məqsədi ilə də xəstələrdə, xüsusən də çox yüksək riskli xəstələrdə, hansında ki ailəvi məsələn hiperxolesterinemiya yoxdur, yenə də baseline-dan deməli 50% səviyyəsinə qədər LDL səviyyəsini azaltmaq məsləhət görülür. Eləcə də deməli ailəvi hiperxolesterinemiyası deməli olan və yüksək deməli çox yüksək risk daşıyan deməli şəxslərdə də yenə də birincili qorunma məqsədi ilə görürsüz LDL səviyyəsini 50%-dən, yəni baseline-ın 50%-dən aşağı salmaq önərilir. Bundan əlavə, yəni statinlər, yəni bilirik, ilk seçim preparatıdır. Yəni xəstələrdə biz bunu maksimal tolerə edə biləcəyi dozada, yəni hədəf dozaya LDL səviyyəsini endirənə qədər biz bunu təyin etməliyik xəstələrdə. Əgər buna rağmen hədəf səviyyəyə enə bilmiriksə, o zaman statinlə bərabər ezetimib
istifadə olunur. Bu yəni bilincili, yəni qoruma məqsədilədir söylədiklərim. Və çox deməli yüksək deməli riskli xəstələrdə bilincili həmçinin qoruma deməli məqsədi ilə ailəvi əgər bir xolestinemiya yoxdursa xəstədə, o zaman deməli PCSK9 inhibitoru, yəni statin və ezetimiblə bərabər, yəni kombinasiyalı şəkildə təyin oluna bilər. Eləcə də ikincili qorunma məqsədi ilə də çox yüksək riskli deməli xəstələrdə hansılardakı statin deməli ezetimib yəni maksimal tolerə edə biləcək dozada qəbul etməsinə rəğmen əgər ildəli biz hədəf səviyyəyə qədər endirə bilmirsə yenə də PCSK9 inhibitorunu görürsüz sinif hətta 1A olaraq kombinasiyalı deməli istifadə olunması önərilir. Digər bir çalışma Spiritual Hypertonia of Med Pivotal deməli çalışmasıdır. Bu çalışma əslində yəni maraqlı çalışmalardandır. Burada məqsəd kontrol olunmayan hipertoniyalı və antihipertensiv dərman almayan patientlərdə kateter əsaslı renal denervasiyanın effektivliyini göstərməkdir. Çox mərkəzli randomizə ikili kör çalışmadır. 6 il öncə bu çalışma uğursuzluğa düçar olmuşdur. Yəni 2014-cü ildə New England deməli jurnalında rezistant deməli hipertoniyası olan deməli xəstələrdə renal denervasiya aparıldı, lakin sistolik qan təzyiqini aşağı salmada effektiv olmadığı göstərildi və indi də 6 ildən sonra yenidən belə deyək də kontrol olunmayan hipertoniyalı xəstələrdə hansılar ki antihipertensiv preparat qəbul etməyib, onlarda yenidən renal denervasiyanın effektivliyini, yəni dəyərləndirildi. 366 pasient iştirak edib, 2 qrupa ayrılıb pasientlər. Birinci qrup pasientlər, deməli, bunlara renal anjo olub və həm də renal denervasiya olub. İkinci qrup pasientlərə isə renal anjo olub, lakin heç bir prosedur olunmub. Yəni, xəstə 20 dəqiqə ərzində anjo masasında, yəni uzanmış vəziyyətdə olub. Hansı pasientləri çalışmaya alıblar? Sistolik arterial təzyiqi 180-150 mm cüvə sütunu, diastolik arterial təzyiqi 90 mm cüvə sütunu olan dərman qəbulunu kəsəndən sonra əlbəttə ki, yəni bu olmalıdır. 24 saatlıq ambulator monitoring zamanı sistolik arterial təzyiqi 170-140 mm cüvə sütunu könüllü olaraq dərman qəbulunu kəsmək istəyən pasientlər bir də aid edilib. 67%-ni çalışmanın yəni kişilər təşkil edib, 20-80 yaş arası pasientlər alınıb, orta yaş 53 yaşdır. Ya əvvəllər heç bir antihipertensiv qəbul etməyən xəstələr, ya da ən azından qəbul edibsə də çalışmanın başlanmasına, yəni 3 həftə qalmış, artıq 3 həftə öncədən dərman qəbulunu bu pasientlər kəsiblər. Və hansı pasientləri bu çalışmaya almayıblar? Qeferi 45-in altında olan, birinci tip şəkərli diabeti olan, ikinci tip kontrol olunmayan şəkərli diabeti olan, ortostatik hipotenziya epizodları olan, xroniki oksigen dəstəyi və acıyərlərin süni ventilasiyası, yuxu apnoesi zamanı gecə respirator dəstəkdən başqa, birincili acıyər hipertenziyası olan, hamilə, süd verən və yaxud hamiləliyi planlaşdıran xəstələr tədqiqata başlamadan bir ay ərzində deməli, bir həftədə 2 və daha artıq gün qeyri-steroid yitab əlində preparat qəbul edən, yəni xranki ağrı səbəbi ilə daxil edilənlən sonra ilk 3 ay ərzində stabil və qeyri-stabil stenokardiya, miokardi infarktı, ürək çatışmamazlığı, serebrovaskulyar qəza, tranzitor işimik həmlə, afi və gecə növbələri işləyən pasientlər bu çalışmaya, yəni bunlar aid olunmuyor, daxil edilmiyor. Və istərdim, yəni bu pasientləri belə deyək də 3 ay ərzində izləyiblər, baxıblar ki, pasientlərdə yəni sistolik arterial təzyiqdə, yəni ambulator 24 saatlik monitoring zamanı, yəni 4,7 mm cüvə sütunu sistolik qan təzyiqində, diastolikdə isə 3,7 mm cüvə sütunu, yəni eniş izlənilibdir. Xəstələrin ofis təzyiqində, sistolik təzyiqində, yəni 9,2 mm cüvə sütunu renal denervasiya olmuş şəxslərdə izlənilib plasebaya nəzərən və ofis diastolik arterial təzyiqdə də 5,1 mm cüvə sütunu plasebo qrupuna nəzərən, yəni azalma izlənilmişdir. Pasientlər prosedurdan deməli sonra, deməli dediyim kimi 3 ay təqib olundular və renal denervasiya zamanı istərdim bunun yəni sizə mexanizmini başa salım ki, yəni renal denervasiya nədir? Şəkil üzərindən çalışacağım, izah edeyim. Yəni anjo vasitəsilə daxil olurlar.
böyrək arteriyasına və burada yəni aferent və eferent sinir lifləri vardır. Bildiyimiz ki, eferent sinir lifləri renin ifrazının deməli tətikləyə bilər. Aferent sinir lifləri isə vazokonstruksiya deməli səbəb ola bilər və məhz bu renal denervasiya ilə həmin bu effektlərin istər vazokonstruksiyanın, həm renin belə deyək də ifrazının artımının azaltmaq məqsədi güdür və bununla da yəni xəstədə həm sistolik, həm diastolik arterial təzyiqi yəni indirməsi düşünülür. Renal yəni çalışma hələ də davam edir və əslində gələcək nəticələri gözləyirik ki, klinik praktikada yəni renal denervasiya yəni uyğun olacaq mı, olmayacaq mı? Çünki bəzi təzadlı fikirlər vardır renal denervasiya ilə bağlı. 2018-ci ilin məsələn üçün guideline-ına baxsaq, Avropa Kardiologiya Cəmiyyətinin bizə belə deyə də önərdiyi, görürsüz, yəni rezistant, yəni kontrol olunmayan hipertaniyalı xəstələrdə hətta yəni üçlü kombinasiya bizə məsləhət görülür ki, yəni HF inhibitoru, ARB, kalsi kanalı blokeri ilə yanaşı xəstəyə spironolakton təyin edə 25-50 mg dozada yanaşı alfa bloker və yaxud da beta bloker təyin edək. Və eləcə də 2018-ci il Avropa Kardiologiya Cəmiyyətinin arterial hipertaniyanın deməli müalicəsi ilə bağlı verdiyi tövsiyələrdə də görürsüz, yəni cihazla bağlı, yəni hipertaniyanın müalicəsi sinif 3A olaraq ümumiyyətlə önərilmir. Çünki yəni effektiv olduğu göstərilməmişdi. Ona görə bu çalışma əslində maraqlıdır. Nəticələrini gözləyirik ki, həmin çalışmanın nəticələri də necə olacaq. Digər bir çalışma Pronomus deməli çalışmasıdır. Pronomus deməli çalışmasında məqsəd aşağı ətrafların non major ortopedik əməliyyatından sonra immobilizasiya olmuş deməli pasientlərdə rivaksavanın enoksparinlə müqayisədə venöz tromboembolizmi önləməkdə, yəni non inferior, yəni ondan belə deyə də üstünlüyünün aşağı olmadığını göstərmək idi. Randomize ikili kör çalışmada 3604 pasiyent iştirak edib. Pasiyentlərə 10 mg rivaksavan və enoksparin 14 mg subkutan deməli yeridilmişdir bir qrupuna. Və orta yaş 40 yaşdır. Və xəstələrdə major venöz tromboembolizmə görə birincili effektivlik nəticələri müalicə müddətində simptomatik distal və yaxud da proksimal dərin venöz trombozu, pulmonar emboli, venöz tromboembolizmə bağlı ölüm və ya müalicənin sonunda asimptomatik proksimal dərin venöz trombozu olmuşdur. Təhlükəsizlik nəticələrinə də major qanama, yəni fatal, krisi, klinik aydın qanama, cərrahi müdaxiləyə bağlı qanama və non-major klinikaya uyğun qanama olmuşdur. Və niyə görə əslində bu belə deyə də ortopedik əməliyyat olan şəxslərdə venöz tromboembolizm biz yəni mühüm əhəmiyyət kəsb edir profilaktikası. Görürsüz, yəni bu guideline 2019-cu il kəskin pulmonar emboli ilə bağlı, yəni guideline-dır. Burada görürsüz, venöz tromboembolizmi yəni tətikləyən faktorlar arasında bu çanaq və diz oynağının replasmanı, yəni oynağın ortopedik əməliyyatları göstərilib ki, hansı ki venöz tromboembolizmə səbəb ola bilər. Ona görə də bu mühüm əhəmiyyət kəsb edir. Və enoksparin qrupu alan və rivaroxaban alan xəstələr müqayisə edilmişdir. Birincili belə deyə də sonlanma nöqtələrində görürsüz, rivaroxaban qəbul edən şəxslər arasında daha az belə deyək də olaylar izlənilmişdir. Daha yəni üstün olduğu göstərilmişdir. Venöz tromboembolizm yəni olayları daha az izlənilib rivaroxaban qrupunda, daha çox izlənilib enoksaparin qrupunda. Major qanamaya gəldikdə isə yenə də yəni ciddi bir fərq görünmür əslində, amma yenə də cüzi bir fərqlə rivaroxaban alanlarda daha az izlənilmişdir. Nəticə, yəni aşağı ətrafların non-major ortopedik əməliyyatından sonra immobilizasiya olmuş pasientlərdə rivaroxabanın enoksparin ilə müqayisədə venöz tromboembolizmi önləməkdə yəni effektivdir. Qanama halları dediyim kimi hər iki qrupda demək olar ki, eyni rast gəldi və non-major ortopedik əməliyyatdan sonra immobilizasiya olmuş risk altında olan pasientlərdə rivaroxaban aşağı molekulyar çəkili geparini venöz tromboembolizmin qarşısını almaqla əvəz edə bilər. Və burada da 2019-cu il Amerika Gematologiya deməli cəmiyyətinin
Cərrahi, yəni müdaxiləyə bağlı venoz tromboembolizmin profilaktikası məqsədi ilə, yəni verdiyi rəhbər tövsiyələr barəsində məlumat vermək istərdim. Xüsusən də ortopedik cərrahi xəstələr üçün. Əgər xəstə belə deyə də yeni nəsil oral antikoagulant qəbul edirsə, əlbəttə yeni nəsil oral antikoagulant, yəni aşağı molekulyar çəkili heparindən, yəni daha öncə tövsiyə olunur xəstəyə. Yox, əgər istifadə olunmayacaqsa yeni nəsil oral antikoagulant, o zaman aşağı molekulyar çəkili heparinə üstünlük verilir və aşağı molekulyar çəkili heparin burada varfarindən və fraksiya olunmamış heparindən də üstün hesab olunur. Və bildiyimiz kimi FDI, yəni bu yeni nəsil oral antikoagulantları həm venoz tromboembolizmin həm profilaktikası, həm də müalicəsi məqsədi ilə təsdiqlənmişdir. Bundan öncəki slaytlarda da bu barədə ətraflı məlumat vermişdim. Digər bir çalışma Caravaggio çalışmasıdır. Çalışmasında da yine de xərçəng olan pasiyentlerde venoz tromboembolizmin müalicəsində apixabanın istifadəsinin effektivliyini değerlendirilmesidir. Hal-hazırda tövsiyeler bu xəstə qrupunda yine rivaroxaban ve edoxaban istifadəsini yani tövsiyə edirlər, ama dermanların faydalılığı məhduddur, qanama riskini artırdıqları üçün. Randomize çox millətli çalışmadır. Simptomatik ve keskin dərin venoz trombozu ve pulmonar emboli olan xərçəng xəstələrinə deməli oral apixaban 10 mg gündə 2 dəfə ilk 7 gün ərzində təyin olundu. Daha sonra doza azaldılaraq 5 mg-dan 2 dəfə. Digər qrupa isə dalteparin subkutan, yəni 200 təsir vahidində hər bədən kilogram çəkisində gündə 1 dəfə ilk ayda. Daha sonra isə 150 təsir vahidi hər kilogram çəkiyə təyin olundu. 6 ay bu pasientler izlenildi ve ilkin neticeler rekurent venoz tromboembolizm ve esas tehlikesizlik neticesi ise major kanama ile bağlı olmuştur. Ve burada da görürsüz, yani rekurent, yani tekrari belə deyə də venoz tromboembolizm olayları apixaban qəbul edən şəxslər arasında daha izlənmişdir, nəinki dalteparin inyeksiya olunan xəstələrdə. Eləcə də xəstələrdə major qanama olayları demək olar ki, hər ikisində də yəni eyni dərəcədə anlamlı bir fərq izlənilməmişdir. Və nəticədə oral apixaban xərçəng olan pasientlərdə venoz tromboembolizmin müalicəsində major qanama riskini artırmadan dalteparindən, yəni non-inferior deyil, yəni ondan zəif deyil, belə deyək də, yəni. Və burada da yenə də guideline-lara istərdim nəzər salaq. Görürsüz, yəni aktiv xərçəngi deməli olan xəstələrdir. Həmin bu xəstələrdə yəni pulmonar emboli tutaq ki, olayı da varsa da aşağı molekulyar çəkili heparin subkutan şəkildə yəni 6 ay ərzində təyin olması məsləhət görülür və bu vitamin K antagonistindən daha üstün hesab olunur. Edoxaban da deməli o cümlədən alternativ olaraq yəni aşağı moleküler heparinə yəni istifadə oluna bilər. Rivaroxaban da yəni yenə də aşağı moleküler heparinə alternativ olaraq yəni gastrointestinal xərçəng olan pasientlərdə istifadə oluna bilinir. Və çıxışımı yəni belə deyək yekunlamaq istərdim. Ümidvaram ki, yəni çatdırdığım məlumatlar hər biriniz üçün faydalı oldu. Əslində, yəni təbiətən pozitiv, optimist bir insan olduğum üçün hər zaman hər bir şeyin yaxşı bir sonluqla, yaxşı bir nəticə ilə nəticələnəcəyinə inanıram. Ve ona göre de sonda bu slaydı da yerleştirdim ki yani hal-hazır ki bilirsiniz vəziyyət yani koronavirus infeksiyası bütün dünya ülkelerinde geniş yayılmaqdadır ve bazen insanlar bununla əlaqəli depresiyaya da düşürürler. Yani onu demek istedim ki yani hal-hazır ki durum bizim belə deyə də son final nöqtəmiz deyil ve daha yaxşı, daha belə deyək gözəl günlər bizi gözləyir. Yəni ümidimizi heç vaxt itirməməliyik. Hər şeyin bir yaxşı sonluqla nəticələnəcəyinə daima inanmalıyıq. Diqqətinizə görə təşəkkür edirəm. İndi isə yəni kiminsə yəni sualı varsa yəni təqdim edə bilər suallarını.
Fürsətdən istifadə edib hər kəsə, yəni buradan baxıram, xoş sözlərinizə görə təşəkkür edirəm. Yenə də yəni çox gözəl sözlər yazmışsınız. Hər birinizə təşəkkür edirəm. Baxıram, yəni heç bir sual yoxdur. Ümidvaram ki, yəni hər şey anlaşıldı. Yenə də təşəkkür edirəm hər birinizə və həftə sonu yaxınlaşır. Hər birinizə xoş istirahətlər, xoş həftə sonu arzu edirəm.